Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Esselamu aleykum cəmiən və rəhmətullahi və bərəkatuh. Hörmətli izləyicilər, xoş gördük sizləri bu əzəmətli gün münasibətilə. Bildiyiniz kimi Həzrəti Zəhra salamullah aleyhanın mübarək mövlud günü yaxınlaşır və bu gözəl əzəmətli gün münasibətilə başda İmam Zaman ağaya və bütün dünya müsəlmanlarına təbrik deyirəm. Həzrəti Zəhranın dünyaya gəldiyi bu gün İslam dinində ən önəmli və əzəmətli günlərdən biri hesab edilir. Belə ki, bu günün müqəddəsliyinə dəlil olaraq Allah Taala Həzrəti Rəsul-i Əkrəmi müjdələyir və ona Quran-ı Kərimin Kevsər surəsini nazil edir. Əziz İslam Peyğəmbəri Muhammed sallallahu aleyhi və alihi və səlləm dəfələrlə mühacir ənsarların qarşısında Fatiməni yaranışdan bu günə qədər olan qadınların zinəti, dünyanın ən fəzilətli xanımı və cənnətin ən üstün qadını kimi tərif və təqdim edir. Fatimə Zəhra salamullah aleyha İslam dinində ideal qadın və həyatda xoşbəxtlik axtaran hər bir qadın üçün ən gözəl nümunə hesab edilir. O, xanımlar xanımı, vəhiy və Quranla tərbiyə alan Peyğəmbər məktəbinin yetirməsidir. Həzrəti Zəhra salamullah aleyha əzəmət və dərəcədə elə bir uca mərtəbələrə yetişmişdir ki, o bütün xeyirlərin mənbəyini əldə etmişdir. Dəyərli izləyicilər, eyni zamanda qeyd edək ki, bu günlər analar günü və xanımlar günü kimi də qeyd edilməkdədir. Yaxşı olardı ki, kişilər öz analarına, qadınlarına və qız övladlarına, bacılarına kiçik hədiyyələr təqdim edib onların qəlblərini sevindirsinlər. Təbii ki, İslam dinində qadınlar hər zaman təravətli və hər zaman dəyərli və qiymətə malikdirlər. Əziz izləyicilər, istərdim sizlərə İslam dinindən əvvəl və İslamdan sonra qadınların vəziyyəti haqqında biraz bəhs edəm. İslamdan öncə cahiliyyət devrində, yəni Ərəbistan cəmiyyətinə cahiliyyət devri deyirdilər. Bu devirdə qadınların vəziyyəti olduqca ağır idi və onların hüquqları demək olar ki, ümumiyyətlə yox idi. Və bu dövrdə ən dəhşətli ənənələrdən biri də bəzi qəbilələrin qız uşaqlarını torpağa diri-diri bastırması idi. Qadın kişinin mülkiyyəti sayılırdı. Belə ki, qadın müstəqil insan kimi yox, kişinin malı kimi təqdim olunurdu. Miras ala bilmirdi, şahidlik edə bilmirdi, evliliyinə qarşı bir söz, bir qərar verə bilmirdi, zorla evləndirilirdi, qadınların sosial həyatdakı rolları tamamilə məhdud idi. 17-ci əsrdən sonra Avropada qadınların vəziyyəti yavaş-yavaş dəyişməyə başladı. Dedilər, qadınlar bu zamana qədər çox dəyərsiz idilər və başladılar qadınlara kimlik və hüquq verməyə. İş həyatı, təhsil, eyni zamanda səs vermə, mülkiyyət, idarəçilik və beləliklə qadınlar elmi sahələr və siyasət kimi yüksək mövqelərə yüksəlməyə başladılar. Feminist hərəkatlar daha da artmağa başladı və kişi və qadın bərabərliyi deyərkən həqiqətən qadınları ifrat dərəcəsində dəyərsizləşdirdilər. Necə ki, bir Avropalı xanım öz müsahibəsində demişdi: bizi o qədər evdən eşiyə, çölə çıxartdılar ki, biz həqiqətən öz kimliyimizi unutduq. Əziz izləyicilər, diqqət etsək görərik ki, nə qədimdə, nə də ki, müasir dövrümüzdə qadını layiqincə mahiyyətini və kimliyini dəyərləndirə bilməmişlər. Cahiliyyət devrində qadın hüquqları təfrit dərəcəsində aşağı salınmışdısa, İndi isə ifrat dərəcəsində qadınlar artıq sadə insan kimi deyil, bir məhsulu satmaq üçün istifadə olunan reklam elementinə çevrilmişlər. Demək, belə nəticəyə gəlirik ki, xanıma əsl kimlik verən, həqiqətini, yəni qadın həqiqətini üzə çıxaran, uca zirvələrə çatdıran, onun düşüncəsini önəmsəyən yeganə varlıq Allahıdır. Allah Taala yer üzərində nurlu çöhrələr
və tayı bərabəri olmayan nümunələr yaratmışdı və xüsusilə qadınlar üçün və bütün bəşər üçün, təkcə qadınlar üçün deyil və bütün bəşər üçün nümunə və örnək götürüləcək bir xanım yaratdı. O, Həzrəti Zəhra salamullah əleyhadır. Peyğəmbərin gözünün ağı qarası idi. Məhz onu Allah Taala paçlıq simvolu kimi bütün dünya xanımlarına tanıtdırır. Demək ki, bizlər də çalışmalıyıq ki, Allah Taalanın xüsusi diqqət etdiyi böyük və əzəmətli ruha sahib olan və salam göndərdiyi xanım Zəhra salamullah əleyhaya layiqli şəkildə həyat sürək və ömrümüzü boş-boş mənasız arzulara həsr etməyək. Allah Taala bizi xanım Zəhra salamullah əleyhadan uzaqlara salmasın. Esselamu aleykum və rahmetullahi və bərəkatuh. Bir daha bayramınız mübarək.